Eman Bey, sizi hoş gördük redaksiyamızda. Elə çoxdan istəyirdim sizinlə bir söhbət edeyim. Siz Güney Azərbaycan üzrə araşdırması jurnalistisiniz. Təkcə təbii ki, Güney Azərbaycandan da yazmırsınız. Amma daha çox, belə deyək, fəaliyyətinizin əsas sahəsi oldu. Ona görə mənim beynimdə bir neçə sual var idi. Dedim onlara ancaq siz yaxşı cavab verə bilərsiniz. Milliyyətçilik nə deməkdir? Milliyyətçilik deyəndə biz nəyə başa düşməliyik? Çünki ona bir neçə aspektdən yanaşanlar var. Həm ta ki, liberal millətçilik var, radikal millətçilik var, belə deyim, daha kəskin olan mühafizəkar millətçilik var. Ümumiyyətlə, siz onu necə izah edə bilərsiniz? Çox sağ olun dəvətinizə görə, Səbuhi bəy. Sizin öncə deyim ki, kanalınızın müntəzəm daimi izləyiciyəm və kifayət qədər maraqlı bir kanal qura bilmişsiniz və izləyici kontingenti toplamışsınız. Həmişə də maraqlı mövzulara toxunursunuz. Hesab edirəm ki, bu da bir aktual mövzudur. Millətçilik, indi mən jurnalist kimi mənə təqdim elədiniz, doğru da elədiniz. Biz 90'ların jurnalist nəsli, elə siz də, biz də, siz bizdən biraz əvvəl gəlmişsiniz mediyaya. Millətçilik, bəzən deyirlər ki, jurnalist millətçi olmamalı, ideoloji yöndə olmamalı, yəni o xəbərin əskəri olmalıdır. Amma biz elə bir cəmiyyətdə yaşayırıq ki, Azərbaycanda onsuz da liberal düşüncəli jurnalistlər də çoxdur, solçu jurnalistlər də çoxdur, sağ mərkəzçilər də çoxdur. Amma mənə gəlir, millətçi cəryanda olanlar da olmalıdır və var. Millətçilik bizə lazımdır. Niyə lazım? Bəzən deyirlər ki, Azərbaycanda türkçülər, millətçilər aşırı şovinistdirlər. Bu adamlar şovinist görməyiblər. Şovinist millətçi Rusiya, Rusiyalılar üçündür deyənlərdir. Almanya, Almanlar üçündür deyənlərdir. Mən Almanam, Ali İrqəm, sən belə deyilsəm, onu vurub öldürənlərdir. Bizdə nə zaman el olub kimsə deyilsin ki, Azərbaycan Azərbaycanlar üçündür və yaxud Azərbaycanlar türklər üçündür. Bu bizə yad bir şeydir. Azərbaycan kifayət qədər tolerant bir cəmiyyətdir və biz bununla da fəxr edirik. Rəhbərlik də elə adi insanlar da. Amma millətçilik bizə lazımdır. O yerdə bizim millətçiliyimiz necə başlayıb 90-cı illərdə? Biz özünü qoruma instinkti kimi başlayıb əslində. Yəni bizim SSR-də yaşayan xalqlardan barmaqla sayılacaq qədər xalqlardanıq ki, dili əlindən alınıb, əlifbası dəyişdirilib, adı dəyişdirilib, başqa Baltikyan ölkələrin xalqlarının adı dəyişmişdir, yox. Əlifbası dəyişmişdir, yox. Gürcülərin, ermənilərin həmsinin. Dəyişən türklərdir və Qafqaz türkləri, Mərkəzi Asiya və Qafqaz türkləridir. Ona görə bizdə özünü qoruma instinkti olaraq meydana gəldi millətçilik. Təbii olaraq. Və bəli, sonra biz etnik millətçilik zəminində bizə qarşı o millətçiliyin, erməni millətçiliyinin acısını görən bir xalqıq. Biz xalqlar dostluğunda yaşayırdıq. Ermənilər Bakıda hər cür şəraitdə işləyirdilər, vəzifə tuturdular, akademiyada işləyirdilər, xəstəxanada baş həkim olurdular, nazir mavin olurdu, kim olaraq Güldən Ağar söz deyirdi ki, biz gördük onlardan pisliyi və biz məcbur olduq millətçi olaq. Və kəsəsi demək istəyirəm ki, Azərbaycan millətçiliyi zərərli millətçilik deyil. Qonşulara zərər verəcək, ziyan vuracaq millətçilik deyil. Biz ancaq özünü qoruma instinkti ilə millətçi olmuşuq. Həm də millətçilik də var da, bir növü də odur ki, dili, abidələri qorumaq, öz kimliyini, tarixini inkişaf elətdirmək, bu da milliyyətçiliyə xidmət edən amillərdir, deyilmi? Bəli, bizdə 86-cı ildə ilə millətçilik cərəyanı onunla başlamışdı. Yurd İctimai Birliyi, Çənli Bel Hərəkatı, onlar tarixi abidələrin qorunmasını qoymuşlar nizamnamələrində əsas məqsəd kimi. Çox qəribədir ki, biz bilirsiniz də, yəni bu bəlli bir həqiqətdir ki, Azərbaycan xalqının 30 milyonu İran adlanan ölkədə yaşayır. Bizim 30 il qabaq keçdiyimiz mərhələni indi onlar keçirlər. Orada da bu cür. Məsələn, biz son zamanlar siyasi məhbusda deyirik. Adam məsələn çıxıb İranın Ermənistan siyasətinə, Ermənistan dəstək siyasətinə etiraz edib. Onu tutublar. Bu siyasi məhbusdur. Və yaxud insan haqları ilə bağlı tutulub, insan hüquq müdafiəçiləri. Siyasi məhbusdur. Siyasi tələblərlə çıxıb tutulub. Amma eləsi var ki, bunlar məsələn Rıza Vasiqi ana dili məhbusudur. Və Abbas Lisani özü ana dili məhbusudur. Və məhkəmədə tələb edib ki, mən türkcə müdafiə olunmaq istəyirəm. Deyiblər, yox da fars dilim. Deyib, bax, mən istəmirəm də, öz ana dilimdə istəyirəm müdafiə. Bax, ona görə həbs olunub bu adam. Neçənci dəfə deyə həbs olunub? Hə, yəni,
mən çox üzr istəyirəm. Ola bilsin, onun ithamı başqadır, çox ithamı. Sadəcə, həm də bunu onun üzərinə qoyublar. Fars şorisləri susuyurlar ki, bu niyə türk dilində müdafiə olunmaq istəyir? Demək istəyirəm ki, hazırda Güney Azərbaycanda biz 30 il ondan əvvəl keçdiyimiz mərhələni keçirlər. Və yəqin ki, bundan sonra əgər söhbətimizin davamında buna toxunsaq. Cənubi Azərbaycanın, Güney Azərbaycandan danışacaq. Sadəcə hələ ki, istəyirəm izləyicilərimizə bu milliyyətçiliyi aşılayasınız. Yaxşı, onda belə bir şey deyim. Milliyyətçiliyin xeyirli bir tərəfi olduğunu deyənlər də az deyil. Amma fikir versin, dünya gücləri, hətta radikal dindar dini kəsimləri, bəzi dövlətlərin, ciddi dövlətlərin, hətta terrorçu kimi tanıdığı dini təşkilatların hakimiyyətə gəlməsinə maniyyə olmur. Amma millətçilərin hakimiyyətə gəlməsinə, xüsusən də şərq dünyasında, xüsusən də türk dünyasında qəti əleyhinədir, sanki onun bütün yollarını bağlayır. Bax, məsələn, bizdə var idi Milli İstiqlal. Bu, haradasa millətçilik, çünki Millət qəzeti də onların Etibar Məmmədovun vaxtı ilə. Onu demək olar ki, yox ediblər. Sonra Müsavat partiyası millətçi partiyaydı, amma onlar müəyyən, belə deyək, dırnaq arası mı deyək, dırnaq arasız mı deyək, o millətçilik damğasına qopmaq üçün Avropa liberal partiyası sistemini qəbul elədi, yəni liberallaşmış kimi belə özünü təqdim elədi. İndi bir dənə Bozqurt partiyası var ki, Milli Demokrat Alyans deyirlər, ya partiya deyirlər, Milli Demokrat partiyası. O da milliyyətçilikdən daha çox görsən, biraz başqa yönümdə var. Yəni bunlar sanki ehtiyat edir ki, biz millətçi bir partiya olsa, millətçi bir təşkilat olsa, bizim hakimiyyətə gedən yolumuzu, ümumiyyətlə siyasi sferada aktiv olmağımızı vura bilərlər, məhv edə bilərlər. Bu niyə belədir? Yəni, radikal dindarlardan mı təhlükəlidir milliyyətçilik? Mən deyim, Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Böyük Öndər Məhəmməd Əmir Rəsulzadənin belə bir sözü var. Bir zaman gələcək hakimiyyətə müsavatçılıq ki, təxminən belə deyir. Ola bilər o partiyanın adı müsavat olmasın, amma mütləq müsavatçı olacaq. Mən sizə bir şey deyirəm. Elçi bəy də deyirdi, hamımız müsavatçıyıq. O mənada. Mən, bax, indi sizə bir faktlarla misal deyəcəm. Biz 90-cı illərdə yazanda ki, İravan yazaq, Yeravan yazmayaq, adamlar bizə gülürdülər. Ələ salırdılar ki, ki, biz adama gedə bilmirik. Bir an yandan da haqlıydılar, gedə bilmirik. Amma düşüncəni də yerə qoyası deyilsən ki, sən düşüncədə məlub oldunsa... Türk yazanda belə qıcıqlanırdılar. Bəli, düşüncədə məlub oldunsa, sən məlub olacaqsan. Düşüncədə heç olmasa o qalmalıydı. Bəli. İndi baxın, İravan ən yüksək səviyyədə, dövlət başçı səviyyəsində deyilir ki, İravan Azərbaycan torpağıdır. 44 günün müharibədən sonra bəli, biz türküyük, türküymüşük belə. Belə deyənlər də oldu, amma yəqin ki, proseslər lazımdır. Yəni, mən əsas bayaq ora yola çıxdıq oradan Rəsulzadənin sözü ilə. Bugün əgər hakim partiyanın adı Yeni Azərbaycan olsun da, hansı ideyalardan çıxış edir? Bəyəm o Elçi bəy deyəni demirlər, Elçi bəy deyəni həyata keçirmirlər. Elçibə də deyir ki, Şuşa hədəfdir, İravan hədəfdir. İndi İlham Əliyev də onu deyir. Başqa formada deyir. Zəngəzur deyir. Bəli, bəli, bu elə Elçibənin hədəfi nə idi ki? Mən sizi əmin eləyirəm ki, İran dövləti Azərbaycana qarşı o hədə təhdid siyasəti aparanda, Araz kənarında bilirsiniz ki, hərbi təlimlər keçirdilər. Orada İlham Əliyev o Haropla bir şəkil çəkdirdi. Orada mesaj var. Orada da vardı o. Orada da vardı ki, dünya azərbaycanlıları bizdən soruşur. O mətnə baxın, görəcəksiniz. Ya prezident bir çıxışında da demişdi ki, mən dünya azərbaycanlılarının prezidentiyəm. O da bir mesajı. Neçə illər öncə? Bəli, o Dakın qurultayı, Dünya Azərbaycan Konqresinin qurultayına demişdi, amma o 10 il əvvəlin söhbətdir, mən keçərli deyiləm. O, Haropla şəkil çəkdirdə dedi ki, bizdən, dünya azərbaycanlıları bizdən yox, sual edirlər, İran olsun burada nə işi var? Yəni, bu dünya azərbaycanlıları deyildi də, yəni 30 milyon azərbaycan, həqiqətən də soruşdular, İran tırların yandırdı soydaşlarımız, İranın Abbas lisani dünənin məhbusu deyil ki, 2003-də, mən onda yeri gəlmişkən, mən bütün işlədiyim mətbə orqanlarda, dünya azərbaycan mövzusunda hər zaman yazmışam da, mən burada yeni deyiləm. O 2003-cü ildə Ərdəbildə Qondarma Dağlıq Qarabağın nümayəndələri getmişdi Ərdəbil ustalarına. Onlara etiraz olaraq Çeşməbaşı məscidində dinç aksiya olmuşdu. Oturaq, bəstə oturmuşdu, etiraz eləmişdi. Ona görə tutulmuşdu. İlk həbsi Abbas Lisanin ondan başlayıb. Yəni, heç kim bilməsin ki, bunu qoymaq biz tərəfə keçimi, Güney Azərbaycan bizim üçün faktor deyil. Bunu dövlətimizin rəhbərliyi də bilir, hamı da bilir. Güney Azərbaycan artıq faktora çevrilib. 90-cı illərdən xeyli biz məsafə almışıq.
Və o millətçiliyin hesabınadır. Biz millətçiliyi yerə qoya bilmərik. Millətçilik güney üçün lazımdır. İran bura ideoloji yöndə girməyə çalışmır. Çalışır. Bilirsiniz də məsələlə girir. Amma 30 ildə bu qədər pul bıraxdılar. 2-3 nəfər barmaq hesabı adam yetişdirdilər. Meyxanaçı, 1-2 dənə də cümə imamı. Qalan kim var? Kontingent yoxdur. Siz İranda olmuşsunuz Elman bəy? Bəli, olmuşam. Təbrik. Yəni mən İrana gedənə qədər, mən bir 6-7 şəhərdəm. İrana gedənə qədər biraz təsəvvürüm başqa idi. Məsələn, sizdən öncə bir nəfərlə də müsahibə almışdım. Orada da dedim, mən getdim Təbrizə gedəndə düşünürdüm baskı altındadır falan. Amma gördüm orada hətta farsça danışanlara imkan verilmir. Sən türkcə danışmasan. Ora daha türkçüdür. Orada daha azaddır. Küçələrdə bir-birinə bozqurt salamı verirlər. Açıq-aşkar. Yəni bunları gördüm. Biraz mən tamam başqa cür təsəvvür edirdim deyilənlər kimi. Amma məsələn televiziyada Azərbaycan türkcəsində verilişdə gedir. Düzdür. 10 sözündən 4-5-i fars sözüydü. Çox qarışdırmış. Necə ki bizdə bəzi rus dillilər var. Tam Azərbaycanca da danışa bilmir, rusca da danışa bilmir. Qarışdırır. Bax, elə verilişlər də var idi. Amma yenə də, baxma, o şeylər var idi. Sonra açıq-aşkar müəyyən şeylər danışmaq, şairlər, Şəhriyar məzarına, o məbədinə gedəndə də orada gördüm açıq-aşkar danışırlar. Şah göründə Azərbaycan xalq mahnılarını verirlər. Şəhriyarın şehri də dayanmadan orada gedir Şəhriyarın məzarında, şairlər evi deyirlər həm də. Məsələn, bu təsəvvürə malik oldum. Amma sonrakı dəfələr gedəndə bir az da dərinliyinə varanda gördüm, yox. Məsələn, Təbrizə sərmayə qoymurlar, hamısını Tehrana qoyurlar. Halbuki Tehran çox zəhərli bir şəhərdir, duman, toz. Və ora gətirirəm ki, qıcıq azalmır fars şovinizminin türklərə. Məsələn, ermənilərə hətta farslar da qoşulur qondarma 24 aprel soyqırımında. Amma bizdə Xocalı ilə bağlı çıxanda ölüm hadisələri də olub. Yəni, bununla nəyə nail olur? Bəlkə icazə versə sevgisi qazanır. Axı, tutaq ki, Xocalıya aid 1 milyon Azərbaycan türkü çıxdı, qeyd elədi də. Nə var ki, burada fars nə itirir ki? Yox, bu deyirsiniz ey Təbrizdə, məişət müstəvisində xalqa necə təzyiq edə bilər ki? Mən evdə türkcə danışır övladı ilə. Cəhb deməyəcək ki, övladınla türkcə danışma. Amma bütün rəsmi çərçivədə, bütün pislikləri eləyiblər. Adamlar illərlə yağış adı, yağmur adı övladına qoymaq üçün mübarizə aparır. Bizdə o vətəndaşların qeydiyyatı akt idarəsi var, vaxt deyilir də. Orada da var. Orada bir siyahı veriblər. Bu adlar olmaz. İran İslam Respublikası... Babək adında qadağan ediblər. Bəli, İran İslam Respublikası adı belədir. Məhəmməd, Hüseyn, Həsən, Əli, Fatimə qoya bilərsən. Amma türk adı qoya bilməzsən. Tamam, tamam da İslam adısa, onda İslam adı qoyulur. Bəs Kuruş niyə qoysan? Dariüş niyə qoysan? Nə bilim, onların qədim Əhəməni, Sasani çarlarına da niyə qoysan ki? Deməli, bu fars şovinizmidir. Məsəb cildinə girmiş fars şovinizmidir. Və bizə qarşı və bizi qıcıqlandıran da odur. İslam dövləti tamam qoy, İslam adları qoydu. Bəs niyə fars adı qoysan, bayaq dediyim kimi. Yəni, ədalətsiz bir siyasətdir. Reç Paspalit adlı dövlət var. Litva və Polşa ortaq dövlət. Farslarla bizim də ortaq dövlətimiz var. Səfər Farslarla türklərin ortaq dövlətdir. Çünki sülalə türkdür, amma dil fars dilidir. Bəs onda niyə ədalətsiz davranırsın? 30 milyon Azərbaycanlının dilini, ikinci rəsmi dil eləmək o qədərmi çətindir? Əfqanistanda siz bilirsiniz, iki dil, dəri və puştun dili rəsmi dildir. Belçikada 3 dil rəsmi dildir. Niderland dili, fransız və alman dili. Kanadada 2 dil, ingilis və fransız dili rəsmi dildir. Deməli, bunun analogu var da, İranda da eləyə bilərlər. Amma bu dövləti, bu sərhədləri qurmuş, bu dövləti ərsiyə gətirmiş bir xalqa aşağı münasibət var. Hətta, bax, siz, biz mövzunun adını belə qoymuşlar, Rus faşizmi, faşizmi və Rus dili. Elə nəzərdə tutmuş. Bizim milli inkişafımıza mani olan iki ünsür, üç ünsürdən ikisi ilə bulardı. Təsəvvür edin, Sovet tarixşünasında yazılan o mürtəcə ideyalar Fars-İran tarixində yazılıb. Bunlar türk deyil, Moğol Tatarlar gələndən sonra Fars əhalisi türkləşib, İran Sovet tarixşünası ilə yazılırdı. Yəni, tarixdə yazılmayıb ki, tutaq ki, Rusiya-Azərbaycan müharibəsi, bir dəfə yazılmayıb, hamısı Rusiya-İran müharibəsi, Rusiya-Türkiyə müharibəsi. Bəli, əslində o vaxt İran yox idi. İran 1936-da rəsmi adı var. Tamam mı? O dövlətin adı var da. 25-dən götürsək də, 1925-dən öncə axı türk sürülür. Heç olmazsa qacarlarla, tutaq ki, Rusiya müharibəsi yazmırlar.
İran Rusya, Türkiyə Rusya, yəni Osmanlı Rusya müharibəsi bunun özü də belə. Sonra Elçi bəy mərhum yazırdı ki, Əbül Qasım Firdovsi, mən həmişə deyirəm görbəgör olsun, o öz şahnaməsində türk tarixini bacardığı qədər saxtalaşdırıb və təbii ki, dünya çağdaş alimləri onun kitablarına müraciət edirlər. Necə ki, Nizami Gəncəvinin kitablarından o qədim dövrü araşdırırlar bir istinad nöqtəsi kimi. Yəni, kifayət qədər deyir orada saxtalaşdırıb hər şeyi. Fars şovinistlərinin əsas ana kitabı odur, ideologların. Yəni, Fərə Pəhləvi də yazır, Şahın Azərbaycanın xanımı da. Onun kitabını yəqin ki, oxumusuz, mən oxumuşam. O da yazır ki, yəni bizə onu, kiçik yaşlarından onu aşılayırdılar. Yəni, Şahnaməni oxuturur ki, bax, sizin zəngin tarixiniz budur. Cəmşid taxtı, siz bundan fəxr eləyin. Onlar türkləri də aşağılayırlar, ərəbləri də. Mən sizə deyim, İran İslam Respublikası qondorma bir addır. İran, Fars şovinizi heç vaxt İslamı qəbul eləməyib. Boğazdan yuxarı eləyiblər. Bölücülüyü də onlar gətirib. Bax, hazır ki, bölücülük də biz Turan birliyi yaranır da, bu bizim gözümüzün qabağında o tarixi proseslər baş verir. Buna əngəl olan bir gizli düşmənimiz, türk dünyasının gizli düşməni Çindir, bir Rusiyadır, bir də İrandır. Biz İranı göz ardı etməməli. İran, bax, bu zolağın üstündə yerləşir. Biz zaman zaman bunu sosial şəbəkələrdə yazmışıq, siz də görmüşsünüz. Məsələn, son vaxtlar məhzəb ayrı seçkiliyi atırlar ortaya. Çalışırlar ki, Türkiyə, Pakistan, Azərbaycan, Tatarstan, Mərkəzi Asiya müsəlmanları birləşməsin. Baxın, qondarma olduğu baxan kimi bilirsən də. Təsəvvür edin ki, Kiçik Asiyada, Anadolu'da günəş, ay çıxır, yeni ay doğur. Kırımda doğur, Kazanda doğur, Mərkəzi Asiyada doğur, Pakistanda, Ərəb ölkədə doğur, Türkiyədə doğur, dedim də Kiçik Asiyada. İranla Azərbaycanda yeni ay doğmur. Bu ay açıq-aşkar fitnəkarlıqdır. Ki bu kəsimi ayrım mı? Yox, bəla ondadır ki, indi mən o astronomik işimə görə astronomik doğma vaxtını dəqiq bilib deyirəm. Və görürəm ki, yəni siz deyən kimi, eyni vaxtda doğsa da, hətta bəzən İran elan edir ki, tutaq ki, ayın 16-sı Ramazan başlayır. Artıq Türkiyə elan edəndə ki, 16-sı başlayır orada da. Tez dəyişiklər, yox, bizdə 17-si başlayır. Yəni, bu artıq doğru deyil. Yəni, bunun özündə bir qərəz var. Demirsən, nə olar, bir dəfə heç olmaz üst-üstə düşsün də, bütün dünya müsəlmanları eyni vaxtda. Həm də ki, biraz ona da istəyirdim, aydınlıq gətirəm. Bəziləri deyir, bir müxalif cəriyyən kimi İran dövləti yaradıldı. Bax, fikir versiniz, heç bir müsəlman ölkəsi ilə xoş münasibəti yoxdur. Xüsusən də qonşularla, Pakistanla, Ərəbistanla. Azərbaycandan, Türkiyəyə, amma Ermənistandan çox yaxşı münasibət qurur, Çindən çox yaxşı. Çinin o çətin məqamlarında embargo qoyulanda kömək elədi, Çin buna kömək elədi. Bu, bilmirəm, indi o vaxtı Fatimilər olub, o vaxtı Karmatilər olub. Onların törəmələridirmi ki, bu qədər amansızlıq edirlər? İslamda o bidətçi cərəyanları elə farslar yaranıb çox zaman. Yəni, indi Axundovun Kəmal Dövlə məktublarında yazır ki, o millətlər modern inkişaf yoluna çıxırlar ki, onlar dində protestant cəriyanı inkişaf, yəni protestantlığa gedirlər də, inkarçılığa yeni bir xətt qoyurlar. Əslində, 16-cı əsrin əvvəllərində İranda, Azərbaycanda çıxan o ki, Şah İsmailin gəlir, o ilə protestantlıqdır. Baxın da, xilafətə qarşı, İslam dininə qarşı tamam alternativ qoyublar. Peyğəmbərə alternativ, əsas kitaba alternativ, hətta Ramazana alternativ. Siz bilirsiniz də, Ələmilər də sonradan əmələ gəldi, o da düzdür, Cəfərli fərqlidir. Cəfərli İslama xeyli dərəcədə yaxındır, amma Şah İsmail ilə Ələvi idi. Şah İsmail Cəfəri deyildi, Cəfərli Şah Abbasından sonra meydana gəlib, yəni inkişaf etdirilib, Nadir Şah da təsdiq edib. Amma açdım hürrün. Qəbrini deyir axı Xətai, biraz ziddiyyətli deyilmi? Valla, Xətainin adına çox sözlər çıxarılır. Məsələn, Sovet dövründə onu ideallaşdırmaq üçün ədəbiyyat adamları, yazıçılar müxtəlif sözlər uydurublar. Məsələn, Əziz Cəfərzadə yazıb ki, Xətai deyir ki, millətimə üç şey əmanət qoyuram. Dilimiz, qeyrətimiz, torpağımız. Belə şey demir baxı bu. Və yaxud Gülüstan, sizə Gülüstan qalası lazımdır, yoxsa Azərbaycan taxtı. Haradadır Azərbaycan taxtı? Azərbaycan taxtı adlı bir silah olub mu? Olmuyor. Bu qondarma bir şeydir. Ona görə də mən o deyirsiniz, o ola bizdə əsatirə daha çox oxşuyur. Yəni, mifə daha çox oxşuyur. Tarixi, fakt mən bilmirəm, belə bir şey varmı ya yox. Şeiri var sadəcə, yəni
İmam Hüseyin'in məzarını açması ilə bağlı söhbət. Yox da bu şiədir da, bu gələnək, ailə gələnəyi bunun şiədir. Ha, bu niyə? Ələvini şiədən ayırmaq olmaz. Onlar hamısı şey... Amma ta ki, Əmir Teymur şiə deyildi, gəldi Yezidin imarətini, qəbrini yandırdı. O da var. Yox da, indi Hüseyin İslam dünyasında ortaq qəbul olunan şəxsiyyətdir. Hüseyinin nə suçu var ki? Kim deyə bilər? Yox, o barədə demirəm. Sadəcə bu münasibətlərdən gedir. İmam Hüseyin... Peyğəmbərin nəvəsidir, qətlə yetirilib, aydın məsələ. Bu nədir, onun sayəsində İslam bugün yaşayır. O da iddiadır, o iddiadır, Səbu müəllim. Mən onunla o qədər də razı deyiləm. Yəni, İslama nə olmuşdur? O, Nəsimin filmdə deyir, nə olur, nə olur İslama? Şeyh Hüseyin qabağında dayanıb qarşımda, hə, insanlar namaz qılır. Yox, bəlkə belə olmaz. Yox, indi bir şey də var da, bax, mənə bir şey bir fikir deyirəm, düzdür. Ola bilər öz fikrim deyir, hardansa beynim dilişib qalıb. Həmişə belə bir fikir səsləndirmişəm ki, ərəblər eyş işlətlə məşğul olanda türklər sərb yürüyüşünün qarşısını alıb. Axı, ərəblər tam, belə deyim, təhvil vermişdilər, sərbçilərin qarşısında dura bilmirdilər. Və türklər o xilafəti ələ aldı, məcburən belə deyək, təbii olaraq ya da. Ələ aldı xilafəti İslam dünyasını yaşatdılar və bu türk dünyasına, bu xilafət əlində sağlayan türk dünyasına, Osmanlı çöktürəndə bir ərəb dövləti, hətta uzaq Hindistandan müsəlmanlar kömək elədi, ərəb dünyası nəinki kömək, daha çox, böyük əksəriyyəti də daha çox xəyanət yolunu tutdular, İngilisə tərəf durdular. Və bu şeylərə görə deyirəm, bu pozisiyadan mən... Mən sizə bir şey deyim, bayaq çox bir məsələyə toxundunuz, Fatimilər dövləti. Bu, belə-belə dövlət olmuyor. Ha, Fatimilər əslində Şiə dövlətidir. Şiə dövlətidir. Bütün İslamda olan bidətçi cəryanlar var. Hamısını toplayıblar başlarına, Misirdə bir dövlət qurublar. Hətta Bağdat xilafətini təhdid edib. Az qalıbmış ki, xilafəti çöktürsünlər. Səlcuqilər siyasi meydana çıxıblar və bunları məğlub ediblər. İslam dünyası qurtulub. Mən deyirəm ki, siz bayaq da elə dediniz də, mən də deyirəm ki, bu hadisə olmasaydı, bəlkə də indi dünyada o cür, yəni İslam dinində çoxlu bidətçi qaydalar salınmışdı. Səlcuqilər onları məğlub etməsiydi. Yəni, bu cür də... Yox, təbii ki, indi baş verməyən bir şey reallıq kimi deyə bilər, amma sadəcə paralel yapıranda o şeylər olur. Fars şovinizmindən müəyyən qədər danışdıq. Bəs Rus şovinizmi. Rus dili daha çox deyəm. Çünki bunu, əvvəlcə deyim, yadınızda saxlayın. Azərbaycanda Rus sektoruna gətirib çıxaracaq, amma hələ onu ayrıca soruşacaq. Bax, bu Rus təsiri. Səbəbə, biz 1828-ci ildən sonra Arazdan şimalı bu bəlli həqiqətdir, Rusiya birləşdirdim. Rus dilinə maraq hardan yaranıb? Artıq dövləti, xanlıqlar ləğv edildi. Məsələn, o müqavilədən bir neçə sonra xanlıqlar ləğv edildi. Rus idarələri yaradıldı. Qafqaz canişinliyi, özü mərkəzi Tiflisdə oturan. İnsanlar məsələn məhkəməyə müraciət edir və yaxud ayrı-ayrı silkin nümayəndələri deyir ki, feodallar, xanlar, bəylər, adi adamlar bu nə fars dilində müraciət edə bilir, nə Azərbaycan dilində, o zaman türk dilində. Məcburdur rus dilini öyrənsin və yaxud məcburdur uşağın imkanları oxudur da, kasıblar oxuda bilmir. Mədrəsələrdə rus-tatar məktəbi. Bəli, bəli. Bax, o rus dilində maraq oradan yaranırdı ki, yəni hakimin dilini biləsən. Bu bizdə 70 il Sovet dövründə rus dili biraz da populyarlaşdı. Rusiya SSR böyük bir super dövlət idi. Rus ədəbiyyatlar Rusca. Bəli, bir ay sonra 5. Mən o vaxtı niyə danışdım? Keçmişdə niyə danışdım? İndi məsələn bir dissertasiya götürür də elmiş yazı. Ədəbiyyat hamısı rus dilindədir. Biz 30 ildə bunu niyə eləməmişik? Səbəbi bəy. Biz elə adamların üstə düşür ki, nə yaparız rus sektoruna qoysa. Bu kökü də tapdı. Bəcə hər kitab var idi də. İstədiyin kitab var. Elə indi də var da. İndi bizim indi bizdə yox. Bəli, bizdə 30 ildə bunlar hamısı tərcümə olunmalı idi. Bax, internet resurslarına baxıram da. Mən futbol azar keşiyim. Baxıram 1886-cı il Meksika çempionatı. İstəyirəm ki, yeni yox olub keçib də ki, filan vaxtı qolu kim vurdu, məşqçi kimi idi. Azərbaycanda heç nə tapa bilmirsən. Ey səhti. Türk Wikipediyasında o qədər də internetdə baxanda qat-qat yaxşı. Ruslar zəngindir. Amma Rusiyada və yaxud dublyaj. Bax biz dilimizi sevirik də. Mən o gün bir sizin onu qaldırmışam məsələ. Kino teatrlarda Amerika kinoları hələ də rusca verilir. Rus dublyajı ilə. Səbəb 70-ci il, 71-ci ildə Kazintsevin çəkdiyi bir film var. Krallir.
çox şedevr bir filmdir. Ruslar çəkib. Desən neyin film çəkib? Kral İri'də Səməd Ərəzəyev səsləndirir. Bəli, onu dublyaj olunub 30 ildir. Mən onu internet resurslarımıza tapa bilmədim. Neyinəcəksiniz onu? Arxını qoyub neyinəcəksiniz? Heç olmasa pulunu qoyun. Girək baxaqdır. Mən çox istəyirdim ona baxanda. Səməd ən yaxşı, ilin ən yaxşı dublyaj aktyoru adını almışdı və həmin o aktyor Kral İri oynayan demişdi ki, yani ben bilseydim bu tercümeye, bu Səməd Ərəzəyev tercümesinden sonra deyim, ben fikirləşdim ki, bəzi yerleri doğru oynamamışam. Bu səsindən biraz fərqli de oynamaq olardı. Yani doğrudan da o bizim sənətimizin yüksək göstəricisidir. Ama bu gündə çok çok təəssüf ki, Türkçə olan, heç olmasa kimsə başa düşmür, altına subtitrinə versin də, o boyda xərç çəkib, tercüm elədiyinə diriliş Ertuğrulu. Onu tərcümə, dublyaj elədiyinə nə olardı bir məsələn başqa filmlər edir. Bəs mən o deyirəm də, mən baxdım ki, bir TV Seans adlı sayt var, Azərbaycan dil filmləri orada var. Əksəriyyəti Hind filmi, Türk filmi. Cəlal ilə Ceyran niyə mən tərcümə edirsən ki, mən 99% hamı başa düşür də, mən lap 100% başa düşürəm. Mən niyə orijinaldan baxıram, daha yaxşı gülərəm də. Türkçədə o küçə jargonlarını belə bilirəm. Mənə bu nəyə tərcümə edəcəksən? Çox da düz deyil. Mən bildiyim şeyi tamamilə səhv tərcümə edir. Subtitrlə versin deyirəm. Maybe onu bəzən kimsə o bir yanlış qərarı idi. Yəni Türkçə. Mən də elə çıxdım yalnız atsın. O vaxt mıtırışı var idi da, Teleradio Şurası indi yoxdur. Ləv olundu. Hə, o 5-ci kolonun elə hesab edirəm təsiri altında o qərar verilmişdi. İndi də rus dili məsələsində, rus dilinin arxasında duran 5-ci kolondur səbəbim. O günləri adam özü də dedi, gördünüz necə müdafiə elədi, şantaj elədi cəmiyyəti ki, mən eləməmişəm ki, bunu daha yuxarılar eləyim. Yəni bu şantajdır. Avala 30 il keçmişik də biz, rus dilin sev, insana gəlib rus dilini öyrənsinlər, rus sektoru nə deməkdir? Gördünüz 20 yanvarla bağlı dəstliyinə yazmışdılar, 20 yanvarı törədənlər, Sovet ordusunun başpovcuq əsgərləri və başpozuq dəstələr arasında toqquşmada ölənlərdir. 20 yanvar qurbanları belə təqdim edirlər. İndi 20 ildən sonra necə təqdim edəcəklər? Primakova yubiley keçidilər. İnşa müsabiqəsi elədilər. Yəni bu Primakov 20 yanvar qatilidir. Ona biz necə? 23 fevral, bax Rus sektorunda gedin Rus bölməsində, məktəblərində. 23 fevral ordu günü kimi qeyd olunur. Baxın, mən o sübut edirəm. Bir-birinə açıqca yazırlar, hədiyə verirlər. Çünki o, Rus sektorunda bölməsində oxuyan uşaq velikarus düşüncəsi ilə düşünür. Onun üçün Azərbaycan vətən anlayışı yoxdur. Yox, çox adam deyir, hətta siyasilər də dilə gətirib ki, Rus bölmələrində, yəni Rus məktəblərində Bakıdakı girişinə yazılır ki, Rusiya Radna Rodina, doğma, Rusiya bizim doğma vətənimizdir. O, Ruslar üçündür, bəs bu, sən axı Azərbaycansan və daha çox o Rusun belə deyim, ədəbiyyatını, aydın deyə, ədəbiyyat da zəngindir, amma biraz o milli ruhda olmalıdır insan, o biraz başı pozur və gələcək 5-ci kolonun davamı ola bilər də, belə deyilmi? Bəli, doğru. Və bir şey də deyim, Türkiyə səfirliyi hələ 90-cı illərin ortalarında, 90-ın sonlarına doğru insanların sevgisini kazanan Nuri Paşa üçün heykəl qoyulur. Mən bunu neçə dəfə demişəm. Bu sahil bağında 26'lar bağı söküləndən sonra deyilə burada möhtəşəm. Hətta Türkiyə səfirliyi demişdi ki, Türkiyə xərcini çəkəcək. Burada atın belində qəşək Nuri Paşaya bir heykəl düzəldə. Heykəl taraş da hətta istəsəz Türkiyədən gələ. Dərhal aləm dəydi bir-birinə dedilər ki, bəzisi dedi Ramzi Mehdiyev şəxsən deyib, amma indi o deyib, deməyib bilməm, deyir prezident aparatına dedilər ki, biz ona heykəl qoysaq, Kreml bizi yandırar. Yəni, bu əgər buradan bura, bu qədər nənələrimiz ona bayatı qoşub, bu qədər nəğmələr deyib, heç biz bilməyik, Anuru Paşa bax gəldi, biz ermənilərdən qutardı, elə bilirdik, mən məsələn uşaq idim, məktəbə də getmirdim, elə bilirdim, Azərbaycanlı kimsə, paşa, indi çünki Koroğlu'da paşalar eşitmişdik de dedi, yəni elə bir paşadır, Nuradlı kimdirsə. Amma sonra 90'lardan sonra anladık ki, bu sən demə Türkiyədə filan kəs olub, gəlib bizi xilas edib. Niyə, hələ də niyə qorxurlar? Valla bilirsiniz, o geri dönüş var da, məsələn bu millətdə bayaq dediyim məsələdir. Türk xalqlarının adı niyə dəyişiblər? Stalin Dəlizad deyildi ki, Qafurov soyadlı bir taciki Şərqi Nasıq İnstitutun direktor təyin edəndə deyib ki, gedin, sübut eləyin ki, SCR'də Türk yaşamır. Bu da indi Türk necə yaşamır? Adını dəyişiblər hamısını.
Mərkəz Asiya Türkləri, Türkistan anlayışı vardı da, Rusya Türkləri anlayışı vardı. Hamısını ləğv elədilər. Azərbaycan oldu Azərbaycanlı. Mərkəz Asiya Türklərində adım bir-bir dəyişdilər. Səfərəm üçün bir dənə mescidi Axıska Türklərində o Türk sözü qalmışdı. Türkmənlər yenə baxma, Türkmən sözü də biraz... Türk deyil axı. Türkiyə vardı. Adına qoy Türkmən, amma Türk olmasın. Adın da Türkmənə nə ad qoyacaqdı ki? Birinci də Özbəyi bir uyğunlaşdırıb qoydular. Türkmənə nə ad qoyacaq? Təzdən Oğuz adı verə bilməz. O mərhələ keçilib. Yəni onlar geri dönüşdən qorxurlar. Yəni xalqın özünə dönməsindən qorxurlar. Bayaq dedim, Turanın qurulmasını bu üç qüvvə istəmir. İran da istəmir, Rusiya da istəmir. İçinə keçəcək bu proses. Bilirsinizmi? Rusiya nəyin üzərində yaranıb? Qızıl Ordanın üzərində yaranıb da. Bu içinə keçəcək. Türk xalq boyanır. Rus xalqının qeydiyyata da türklər alıb ilk dəfə. Bəli. Hansı kənddə neçə nəfər yaşayır? Bəli, doğrudur. Hı. Mərkəzi Asiya, məsələn Qazaxıstan qarşısını aldılar. Qazaxıstan sıçrayacaqdı Tatarstana. O milli Rus dilinə qarşı mübarizə başlamışdı. Özü də başlamışdı ha. Məsələn, təzyiqlərə başlamışdı Putin hökuməti. Tatarstanda, Başqırdistanda yerli dilləri qadağan eləməyə başlamışdı. Mənə gəlir ki, bu proses güclənəcək. Demirəm, amma mən gələcəyin Rusiyanı görmürəm. Bəlkə Rusiya heç 30 ildən sonra mövcud olmayacaq. Amma hələ ki, bu siyasət onu göstərir ki, Putin bu siyasəti gücləndirəcək. Eləcə də Azərbaycanda onun əlaltıları burada Rus dilini hələ yaşadacaqlar. Gedirsən, bir informasiya getdiyində, məsələn, işsiz dostlar deyir da, deyirlər ki, Rus, ingilis dili ola bilər, amma Rus dili vacibdir. Yo, təbii, o da var. 11-ci əsrə qədər Kiyevdə türkcə danışıblar, da bilirsiniz. Bəli, bəli. Bunu heç araşdıran yoxdur ki, necə olub gedib çıxıb ora, gedib çıxıb mı, yoxsa elə orada olub. Bunlar var. Amma bütün hallarda o təbii proses başlayıb. İranda, Çində, Rusiyada bunun uzağı biraz ləngidə bilərlər, biraz yubada bilərlər. Amma qarşısını ala bilməyəcək. Mən buna əminəm. Bu əminlikdə getdikcə güclənir. Yəni, görsüz Türk kino, Türkiyə kinoları. Musiqi gözəl. Hamısı birdən inkişaf verədi. Kinomuz gözəl. İdman artı dünya səviyyəsində, dünya çempionatında üçüncü yeri tutan bir ölkə oldu Türkiyə. Silah var. Nefti Allah təala yetirdi. Qaz, neft o Egey dənizindən. Bu davam eləyir və bütün Allah təala Türk dünyası, Türklər harda yaşayıb ora yeraltı sərvətləri verir. Daha çox. Bunun təbii ki, bu olmalıdır. Həm də qərb də istəyir. Artıq o anglosaklar da düşünürəm ki, Türkün tərəfindədir ki, bu dünyaya bəla olan Rusiya ilə Çinin arasında bir zolaq arasında Türk zolağı. Düzdür, qırılan da bir zolacaq. Ola silah verəcəklər, bəlkə başqa şey verəcək. Amma Türk onsuz da döyüşə-döyüşə Türk olub. Mən düşünürəm ki, bu zolaq düz Saxalinə qədər gedəcək. Siz nə deyirsiniz? Son sual kimi, söhbət kimi? Çox doğrudur. Bayaq İlk suala qayıdı, millətçilik nəyə lazımdır? Bax, son 30 il göstərdi ki, millətçilik bizə lazımdır, şovinizm yox. Yəni, millət, sağlam millətçilik. Biz məzhəbçiliklə qalib gəlmədik, kosmopolitizmlə qalib gəlmədik. Kosmopolitdə nə deyirdi? Deyirdi, alıb-alıb da, övladlarımız qırılmasın, verək qutaraq. Hara verirsən, onunla əl çəkəsi deyir ki, 30 il sonra Gəncəni istəyəcək, sonra gəlib bak, elə istəyirlər də. Elə bilməyin, o planı arxivəzada qoymayıblar. Biz millətçiliklə qalib gəldik və bunu yerə qoymamalıyıq. Bütün Azərbaycan Birliyi İncisasında ideoloqlardan biri yadımdan çıxıb kim dedi. Belə bir yaxşı bir söz idi, Elçi bəy də ona razılıq ifadə elədi. Deyir ki, Kəngər körfəzindən, Dərbəndə qədər bu coğrafiyada ya Türk iradəsi hakim olacaq, ya Fars şovinistləri hakim olacaq. Ortaq variant yoxdur, yəni mübarizə gedəcək, ya sən onu əzəcəksən, ya o sənə əzməkdə davam edəcək. Yəni Rusiya üçün də bunu demək lazımdır. Yəni biz içərimizə qoymamalıq Rus şovinizmi girsin, Velikarus düşüncəsi girsin. Girsə biz ucuzacaq. Biz Rusiyanın içinə salmalıyıq onu. Millətçi ona görə bizə lazımdır. Biz heç kimin torpağında gözümüz yoxdur ki, biz demirik ki, Abxaziya bizimdir. Amma İravan bizimdir də. Bəzən adamlar, hətta indi bilməm adım verəcəksə yoxsa yox, Akif Nağa deyir ki, Böyük Ermənistan elə bütün Azərbaycan eyni şeydir. Elə deyil axı, bunu Vəfa müəllim rəhmətlik də demişdi və səhv demişdi. Bütün Böyük Ermənistan absurd bir şeydir. Utopiyadır, amma Böyük Azərbaycan olub axı. Həm də Azərbaycan türkləri heç aranı tarixə baxdı, işğal edəyib, sadəcə obaları birləşdirib. Bəli, bəli. Obaları birləşdirib, böyüdüb, ancaq türk gedib haqqdasa bir xristiyan yaşayan yeri işğal eləməyib,
başqa yeri çıxarır, halbuki eləyə bilərdi. Amma bu ancaq toparlayıb, Qacar da ona çalışıb, Padişah da ona çalışıb, Xətay da onu eləyib. Davamçılar da həmçinin. Amma əminəm ki, olacaq. Öz torpaqları ilə sərhəd olan yeganə dövlət də bizik. Şimalda, qərbdə, hər yerdə, cənubda. Yəni bu bizim öz tarixi torpaqlarımızdır. Deməli bizim millətçilik zərərli bir şey deyil. Daxildə yaşayan azsaylı xalqlara da ziyan vurmur. Biz heç kimi əritməyə çalışmırıq, asimilasiya eləməyə çalışmırıq. Çox sağ olun. Başqa sözünüz yoxsa sağollaşın. Çox sağ olun. Sağ olun. Minnətdaram dəvət elədiyiniz üçün.